İsrail'de Azərbaycanın turizm nümayəndəliyinin Tel Aviv ofisi açılıb. Mərasimdə bildirilib ki, turizm nümayəndəliyinin açılışı Azərbaycan və İsrail arasında turizm əlaqələrinin inkişafına təkan verəcək. Azərbaycan çoxsaylı etnik qrupların birlikdə yaşadığı tolerant və multikultural ölkələrdən biridir. Azərbaycanlılar və yahudilər əsrlər boyu bir yerdə yaşayaraq ortaq dəyərlər yaradıblar. Bu fikirləri Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev İsraildə Azərbaycanın rəsmi turizm nümayəndəliyinin Tel Aviv ofisinin açılışı mərasimində deyib. Agentin sədri iki xalq arasında mədəni tarixi əlaqələrin turizm münasibətlərində mühüm rol oynadığını vurğulayıb. Hazırda hava nəqliyyatı vasitəsilə 80-dən çox ölkənin vətəndaşı COVID pasport və PCR testinin negatif nəticəsini təsdiq edən rəsmi sənədi təqdim etməklə Azərbaycana səfər edə bilər. İsrail də bu ölkələr sırasındadır. Beləliklə, mən sizi Azərbaycan turist kimi səfər edərək evdən kənarda özünüzü evinizdəki kimi hiss etməyə dəvət edirəm. İsrailin turizm naziri Yoel Razvozov isə deyib ki, Tel Aviv ofisinin açılışı Azərbaycanla İsrail arasında iki tərəfli münasibətlərin daha da möhkəmlənməsinə xidmət edəcək. Səfər çərçivəsində həmçinin Dövlət Turizm Agentliyi ilə İsrail Turizm Nazirliyi arasında turizm sahəsində əməkdaşlıq sazişi imzalanıb. Bundan əlavə Tel Avivdə Beynəlxalq Aralıq Dənizi Turizm Bazarı sərgisində Azərbaycanın turizm imkanları, o cümlədən Qarabağın turizm potensialı nümayiş etdirilib. İsrailin turizm naziri Yoel Razvozov da sərgidə Azərbaycan milli stendini ziyaret ederek turizm məhsulları ilə tanış olub. Məsafə baxımından yaxınlıq, elektron vizanın mümkünlüyü, təhlükəsiz səyahət və mədəni əlaqələr Azərbaycan və İsrail arasında turizm münasibətlərinin inkişafında əsas amillərdəndir. 2019-cu ildə Azərbaycana 47 min İsrail vətəndaşı səfər edib. Bu yaz Azərbaycanda çox sayda İsrailli qonağı qarşılayacağımıza ümid edirik. Azərbaycanda böyük yahudi icması yaşayır. Təxmini 10 minə qədər adam qalıb orada, xalq hazırda. O, daxil yahudilərdən və Aşkinazi başqa yahudilərdən ibarətdir. Azərbaycan İsrail üçün bir qardaş dövlətdir. Qeyd edək ki, tarixi yahudi irsi üzrə turizm marşrutu hazırlanıb. Həmçinin Quba rayonunda yerləşən Qırmızı qəsəbədə turizm marşrutlarının inkişafı və təkmilləşdirilməsi istiqamətində işlər görülüb. Nuray Mustafa, ASTV Xəbər.